eləyirik, davam eləyirik. Və bu məsələni gördünüz, Elmir bəy, siz də gördünüz. Psixoloji tərəfdən istəyirəm yanaşaq bu məsələyə, sonra sujetləri təqdim edəcəm. Yer gəlmişəm, bu hadisənin baş verdiyi yerdir. Mən izahım verdim ki, orada üç ayağı qoymağa yer var. Yəni. Görün, nə dərəcədə bunun psixologiyasına təsir edə bilər ki, mən sizin qulağınıza bir söz deyim. Hər dəfə dönə-dönə bunu deyirəm ki, bir şeyi dəqiq bilmək lazımdır ki, insanların özünə əl qaldırmağı bu, demək olar ki, mümkünə yaxın qəliz məsələdir. Bilirsiniz, özünə kim əl qaldırır? O insan illərlə ağır, klinik, endogen, depresiyadan əziyyət çəkən, çox ağır bir xəstəlikdən əziyyət çəkən insanlar. Yəni, hər insan başına gələn hadisədən özünə əl qaldırmır. Nə qədər dildə desək də, filan hadisə olsa, bu boyda elə insan olubdur ki, cəmi bir evladı var idi, itirdi. Kim özünə əl qaldırıbdır ki? Və o uzun prosesdir. Əgər bir insanın başına fövqəladənin fövqündə belə qeyri-adi bir hadisə gəlibdirsə də, yenə də günlər lazımdır. O, onu beynində həzmdən keçirsin, anlasın, dərk eləsin. Ona görə də mən bir mənalı düşünürəm ki, bu işlər var, adın qoyurlar ki, insan öz-özünə əl qaldırıbdır. Onların 99%-99% sadəcə o cinayət işidir, imitasiyadır, onu elə düzüb qoşurlar, elə təqdim edirlər. Səbəblər var da, yəni səbəb. Bəli, onlar qətil hadisələridir, sadəcə onu qatillər elə təqdim edirlər. Şəkli təqdim edirlər, mən anaz verdim, sizin peşənizə girişdim, üzr istəyirəm. Amma yenə də bu adam özünə baxan, özə başqa yerdə bir qız da istəyən, özdəki tələbə, sevə-sevə Şirvanda gedib oxuyub gələn, baxmayaraq o kətdən çıxıb, bu adam öz-özünə nəsə edərmi? Yenə mən sizə deyirəm. Çatdırma var da, yəni ölüm həddinə çatdırılma. Hətta mən sizə deyim, heç hətta o ölüm həddinə çatdırmaq məqamına da mən inanmıram. Məncə elə rəhmətliyi öldürüblər. Hətta, bu mən də düşündüm ki, mən deyirəm bu tövlədə, bu damda, düzdür, indi qəbul eləmirlər, ailəsi nə üçün qəbul eləmirlər, indi bir sujet verəcəm ilk dəfə, görəcəksiniz. Düşünürəm ki, bəlkə görməyiblər, kimsə burada olub, onu elə deyib, dava gözləyirik, başla, məsələmi? Yəni, çünki burada üç ayaq qoymağa yer var, can o qədər şirin şeydir, o qədər şirin şeydir ki, yəni onu son anda, mən dəfələrlə belə hadisələr çəkmişəm, bax, yenə də misal çəkəcəm, istəyir İsmailli məsələsi olsun, istəyirsə Qusar məsələsi. Hamısında cırmaq var idi boğazda, yəni qurtulmaq. Xilas olmaq var idi. Peşmançılıq var idi. Ümumiyyətlə, mən bir şeyi də vacib məqamı deyim ki, insan özünü asmaq istəyirsə, baxın, o asmaq prosesinin boğulmağın bir həddi var ki, orada artıq şuur sönür. Niyə görə suda boğulan insanı, bəli, deyirlər ki, çox ehtiyatlı olmaq lazımdır xilas edirlər ki, özündən asılı olmayaraq sizi də basıb batıracaqdır, özünü də. Çünki o boğulmaq həddində şuur sönür, artıq insan şuurlu yox, instinktləri işə düşür. Qeyri-şuuri formada özünü xilas eləməyə cəhd edir. Ona görə də o şəraitdə bu adam lap özünə nəsə əl qaldırmaq, özünə qəst eləmək istəsəydi də belə, o məqam var, boğulmağın bir həddi. Artıq oksigen aclığından beyin sönür, şuur sönür, həmin anda o özünü xilas eləyəcəkdi. Ona görə mən hətta o həddə çatdırılmaq mövzusuna da inanmıram. Məncə, sadəcə qətir olub. Atasına sual verəcək. Verin, yaxşı. Siz onu kəsəndə, çıxardanda, bu düğün ip xardaydı. Əvvəli ipi, yəni ki, müstəntiq aparıb o ipi. Yox, kəsəndə siz kəsibsiz. Anası, anası. Yox, mən kətməmişəm. Anası kəsib, düğün xardaydı. O sujeti verərəm sizə görə, baxmayanlar da ola bilər, baxarsın, orada danışırlar. Amma əvvəl şahidlərə baxaq. Bir də süd və ekspertizan rəyi var. Orada da yazıb ki, öz-özünə. Bir baxaq şahidlərin danışığına. Gözəli son görənlərdən biri, elə onun atasının əmsi oğlu. Adınız nədir? Hacı Məmməd. Hacı Məmməd. Hacı Məmməd dayı, necə oldu? Siz harada gördünüz adı Gözəli? Biz oturmuşdu, o Səfərqulu deyən kişi var orada, onun evin yanında. Çəkmişə gördüklərə, hə? Sonra gördüm, uşaq gəldi. Həsən oğa kişi uşaqdan soruşdu ki, bana haradan gelirse, ağlamağı da gelmişdi, valla fikir vermedik ki, bu uşaq nə olub, da bilmir ki, görməmiş. Gəldi, keçdi. Keçdi, 5-10 dəqiqə ara keçməmiş, dedilər ki, biz uşaq intiharlıyız. Yığıldıq bura, ham cəmaat gəldi,
Bu gece kaldı, səhəri dediler ki, biz uşağı dögüblər, Vahab ile Sena yığılıblar orada, dögüblər, ne eləyiblərsə. Yani bu kent yeri elədi ki, yani burada baş veribsə hadisə, dərhal söz yayılır da, yani görən olur. Yani bu böyük sinyal. Yayılmadı, səhəri yayıldı, səhəri yayıldı. O gece baş qarışıq ola bilər de, təbii ki. Baş qarışıq idi, özleri de gelmişti bura. Yaz da gelip atıp atmışdılar. Sonra bu iş yüze çıkanda Mahmud o yaslarını da kaytardı dala. Siz görende dolmuştu dediniz bayağı. Ha, dolmuştu. Ne soruştunuz ondan? Böyle adeten onunla söhbet edilen biriydiniz yoksa tesadüfe? Hiç ne soruşmadım ben. Keşli uşağı geldi evi. Hasan Oğuz kişi soruştu ki bana hardan gelirsin? Kim soruştu? Hasan Oğuz kişi. Konuşudu o da. Ha, o da konuşudu cemaat. Hara gidirsen dedi evinize git. Her defa çağırıp soruşardınız ki hara gidirsen, niye yo, gidirsen? Yok yok yok. Bu tesadüfen oldu orada soruşlar. Tesadüfen, tesadüfen. Bu uşağı... Onda o zaman onun hansısa bir girişi sizi cəlb edildi veya xud da olabilir çövrəyi. O uşağı, bu öz evlerin yolunu koyup, korkudan Hazret Kubli kişinin kapısından gelip geçip, bu yoluna gelip geçip, fırlanıp o taraftan gelip geçip bana. Daha bu yoluna gelebilmeyip uşağı. Çövrelmişti dediniz. Çövrelmişti ha. Soruştunuz mu sebebini? Çövrelmişti. Yok soruşmadık, soruşmadık. Soruşmadık. Soruşmadık, vallahi soruşmadık. Yalandan ne diyeyim? Hesret değilmişler de il arasında adı hesret. Biz hesret değildik. Birinde aksakal olarak düzde hele bir söz danışır. Onun bir kıza SMS yazmağından da dediler başlayıp bu söhbet Vahab'ın kızına. Eşitmiştiniz mi evvel böyle bunların bir münasibeti olsun? Atövbe, atövbe. Uşağlar bizim... Yanımızda büyüyüp, elimizin altında büyüyüp, elenki şey, o iki kardeşim. Ne dedi? Vahab ne danışır bu barədə, bu mesajla bağlı? Mən Vahab o uşaq öləndən sonra ne görmüşəm onu, ne de dindirmek de istemirəm onu. Niye bak bir aksakal olarak elə gedib dindirsəydiniz, danışdırsaydınız, işin əsasını öyrənərdiniz? Eləməmişəm, Vahabı mən dindirməmişəm, nə dindirirəm. Ne deyir bu baba, aşı verənlər? Valla eşitkime göre deyib ki, valla billah mən bir şapalaq vurmuşam ona, hiç dəqməyib. Sonra ağacıda tullamışam daldan gelip deyip uşağın ayağını. Niye? Niye? Yani görüş olup da onların arasında. Hadi görüş olup orada öyle kovum akrabası olup, boşsu olup, ben ne bileyim. Esas işi bilen Elmar'dı, Elmar. Elmar deyip mi? Elmar uşağ ne olur? Ad güzel ne olur? Ad güzel ne? Elmar akşama kim o uşağın davası olandan sonra uşağda aralanır. Hele uşağına gelseydi Elmar. Bu hadisede baş verir. Bu hadise belki baş verir. Meşeye odun yığmağa Elmar'la gelir. Gitmek isteyebilirler, gitmeyebilirler. Gitmeyebilirler. Elmar'la akşamı kimi o uşağ dava olanlar kimi Elmar'la onu... Her halde düşünürüm ki onu döyenler, tekniyenler, indi gizlenenler, bunlar böyle deyelim de çok da her yerde kişilikten danışmasın orada. Yok, onu danışacağım. Danışacaklar. Ayşe danışırlar. Ama biraz mənlikleri olsa gelip teslim olarlar ha? Olsa eğer. Eyleyiblerse eğer. O işi onlar sahip eyleyibse, dəqiq gelip günaha batmasın. Desin ki biz bu işi eləmişim. Hadi vallahi. Bundan başka ne olur? Namazım Cavumert. Cavumert dayı. Kendi gelip gelirler mi müstəntiklər bu polislikler, kurorluqda? Saat 9. Həmin günü yok, ondan sonra. Yok, yok, yok. Yok, yok. Ondan sonra yok. Heç kim gelmiyor. Heç kim gelmiyor. Yok. Hiç sorun olmayı, ben neyin geldim? Hiç sorun, suan değil. Yani. Uşağın gecesi, ben yani, rayon prokurorlar veya şöbəsinə, yani zeng gelmeye hiç bir növbe bilmemişim. Birbaşa götürüp, mesela Qaynar Xətə veya zeng gelirdim ki, hal-hazırda böyle bir hadisə olur. Onlar geldiler, burada ekspertiz yapardı. Yani ekspertiz gelmişti. Saat 9-10 vədələrində. Ondan sonra müstəntiq gelmişti, bir neçə dənə polis orqanları gelmişti. Yani geldiler, ekspert götürdüler, analiz bu ya da analiz götürdüler, ekspert'e göre. Çıktılar, gittiler. Biz hele o gece bilmemiştik ki uşak ne için öldü. Ama hemen akşamı Mehdi ben yumuşam. Şahlar Əmimoğlu, Cavanşir Əmimoğlu. Biz de bir adet var ki biz Mehdi'mizi her adamın eline vermiyor yumağı. Mehdi özüm yumuşam. Yani her tərəfli. Mehdi yuyan zamanda ayağında aşkar olan Mehdi o kadar biz el vurmadık ki ekspert gedəndən sonra ekspert için ona yoxlanandan sonra Mehdi yuyan da gördüm Mehdi'nin her o vaxta kadar bilmedi o kadar. Elə ki Mehdi yuyan zaman gördüm ha burada bu boyda yırtılmış yani yırtıdan sihirilmiş vəziyyətində. Sihirilmiş vəziyyətində qapqarı şey var. Şalvarı çevirdik o bir yüzünü hələ ekspertler özleri çevirmişdi mənimle kadar. Yani sonra ben ekspertlerle ben de orada olmuşum açığı. Yani ben o derece görmedim onu. Sonra
yedi eski elinde yumak için görendi. Bakan da çevrilendi yumak. Lan bu boyda sıyırmış ayağının arka tarafında dizden yukarı. Bak şimdi burada dedim, şimdi yakin ki xətinizde değmedim. Ben düşündüm ki bir vətəndaş olarak deyəcəksiniz. Bu adamın şəxsiyyətinə toxunublar. Bu barədə siz nə düşünürsünüz? Yəni, şəxsiyyətə toxunmaq elə bir şeydir ki, istər-istəməz kənd yeri, yanında da 5-6 nəfər varsa, bu adam ölə bilər. Yəni, biz buna ölüm həddinə çatdırılma deyirik. Vallahi, nə deyim mən? Yox, mən nə üçün bu sualı sizə deyirəm də? Mən deyirəm, Vahabı siz məndən də yaxşı tanıyırsınız, Elmanı məndən də yaxşı tanıyırsınız, onun xarakterini yaxşı bilirsiniz. Sizcə bu ətrafda olan bu insanlar şəxsiyyətə toxunar mı? Yəni, uşaqlıqlarını bilirsiniz. Necə edir? Yəni, genəndə bir qız haqqında yaxşı söz deməsinlər. Bax, bu Allah, tiplər ola bilər. Nə deyim, Ayza? Nə deyim? Allah özü haqlısın. Yox, Vahab, sizə zəng eləyir də. Səninlə görüşmək istəyirəm axşam. Yəni... Mənə Vahab zəng eləyib saat 5 iradələrində. Axşam üstü. Bəli. Hı. Ki, mənə zəng eləyəndə dedim, ay Vahab, de görüm, dedi, sənlə işin, haqsabın var. Dedim, de günə. Yəni, nə borcun var ona, nə bir şeyin də, hə? Heç bir borcu yoxdur ki. Aramızda bəlkə borc sevdi varsa, bir də insan da bəlkə mənim yadımdan çıxıb, o mənə verməlidir, bəlkə mən ona verməliyəm. Dedim, hadi de gəlsin, dedi, yox, axşam deyəcəm. Axşam deyəcəm. Axşamdakı... Ki, axşama heç gedib çatmadı. Demək, bu uşaqla həmən anda dava ediblər, sonra mənə zəng edib. Aparıblar, davat gedib, uşağı döyüblər, əllərindən çıxıb qaçıb uşaq gələndə, o ki, 7-10 dəqiqə, 15 dəqiqə qalmış, uşaq kəndin içindən gəlir. 7-10, 15 dəqiqə qalmış, kəndin içindən gəlir. Bu kişilər görür uşaq qaçanda. Uşağa təzir göstərirlər, uşağa ölümə vadar edirlər. Açıq, açıq yanar. Mən də gəldim axşam evə. Ölümə vadar. Axşam deyirəm, mən də evə gələndə, evə gələndə. Gəldim, hələ o dərəcədə başıma batmadı. Axşamın qaranlıq düşəndə Vahabı çağırdım. O dərəcədə fikirləşmədim ki, Vahab, mənə niyə dedik sənlə işim var? Dedim, Vahab, sən zəng eləmişdin ki, belədir. Sən mənə aramızda nə qalıb? Dedi, oğlun qızıma mesaj yazır. Vahab dedi. Bəli, oğlun qızıma mesaj yazır. Dedim, Vahab, başım qarışıqdır. Hələlik cəmaat üstündə. Qoy başımı ayıldım, ona sonra baxacaqam. Hə, bu sözü mən orada ifa edəm. Yəni o iki daşın içində Vahab SMS yazdığını sizə dedi də, başınız qarışıq olduğu müddətdə. Həmən işlə. İdris Vahabın bacısı oldu. O atası gəlib mən eşitdiyimə görə bunu Mahmud üçün and içib ki... Abi, bir qıya Quran haqqı mənim şaqım orada olmadı. Amma Vahabın anası... Yəni bilirsiniz nədir məsələ? O gəlib and içibsə, yəni bu hadisə olub, bu deməkdir ki olub. Olmayıb orada, tamam. Amma bu hadisə olub. Çünki adam gəlib demir ki, belə hadisə olmayıb. Deyir ki, orada olmayıb, düzdür? Yox, mən uşaqım ya orada olmayıb. Amma Vahabın anası İdrisin nənəsi. Fakt gəlib burada. Aqsaqqal adamdır, indi burada olmur. Yar Məmməd kəndin mollasıdır. O bizim qapımıza gəlib ki, ya uşağım orada olub. Sən oğlu mənim oğlum döyməyib. Ya mənim nəvəm orada olub. Sən oğlun... mənim oğlum döyməyib. Yəni ki, İdris orada ola ola, atası deyir ki, olmayıb, nə tər. Nənəsi deyir, orada olub. Yəni, hamısı, heç onlarla görüşünüz olmayıb mı kənardakı? Bu nə məsələdir? Yaxın bildiyim. Bu kənd yerdə, onu demək olmur. Onu buraxmış o, biz dövlətin. Bəli, bax, bu məqamlardır, şahidlər. Hələ bir davamı da olacaq. Bax, bu şahidlər də deyir ki, bizdən bir adam soruşmadı. Rəsmilərdən ki, bu adam necə oldu, necə baş verib hadisə, sadəcə Quba prokurorluğunun əməkdaşları hadisə baş verən günü gəlib gediblər. Bu iddiaları ailə səsləndirir. Vahab telefonumuzu götürmür və adları çəkilənlər susurlar, amma hamısında xəbəri var. Biz, mən demişdim 5-ci günlə kimi, Sabah Ağır müəllim də burada olacaq. Tağı müəllim biz üçümüz sabah bir görüş keçirəcəyik. Bu işi belə qoymaq olmaz, lazımı addımlar atılmalıdır. Onlara kimsə ağıl verir ki, ağzınızı açsa... Onlara bir vəzifəli şəxsdir, ondan da xəbərim var, Elmir bəy. Ha, çıxma, danışma. Çünki, və çünki mən başqa bir mövzuya keçirəm, nöqtə qoydum, yəni bu deyəcəyimin bu bir cümləyə rəsmi qaydada deyirəm, aidiyyəti olmasın. İkinci cümləndə budur ki, mal qara satılıb, malın da ətin də qiymətini bilirik,
4-5 mal qara satılıb, o birlər də satıb, niyə durduq yerdə satılıb, özü kənd yerində orada yaşayış elə mal qara ilədir. Yəni biz bəlli sütlə, qatıqla, bax bunlardan danışacağım, hələ biraz da səbirli olmağa çalışıram, hələ ki biraz da səbirli olmağa çalışıram.